الَّذ۪ينَ آمَنُوا وَتَطْمَئِنُّ قُلُوبُهُمْ بِذِكْرِ اللّٰهِ أَلَا بِذِكْرِ اللّٰهِ تَطْمَئِنُّ الْقُلُوبُ. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Deməli, əziz qardaşlar, möhtərəm izləyicilər, bugünkü dərsimiz Peyğəmbər sallallahu aleyhi ve sellemdən sual-cavab, belə deyək. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin sual verib cavablandırdığı və ya ona verilən suallara olan cavabları oxuyacaq. Və görəcəksən ki, həqiqətən sual vermək də mühümdür. Həmişə insan çalışmalıdır, özünə faydalı olan şeylər sorursun. Sual verəndə faydalı şey sorur. Bu mühüm, çox mühümdür. Yəni, fayda verməyəcək sənə, soruşma. Dünya ahirət faydası yoxsa soruşma. Həmçinin, əgər səndən soruşulacaqsa da, yəni belə suallara cavab da verilir. O demək deyil ki, hər sual cavabsız qalmalı. Xeyr. Sual verilirsə, o da cavablandırılmalıdır. Lakin, hikmətli bir formada. Hikmətli bir üslubda. Necə? Baxaq Peyğəmbər sallallahu aleyhi ve selləmə sünnəsinə. Deməli, bir nəfər gəlir Peyğəmbər sallallahu aleyhi ve selləmə sual verir ki, qiyamət günü nə vaxtdır? Belə baxanda bu sualın cavabı o qədərdən belə deyək də, yəni ona bir faydası olmayacaq. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, 1000 il sonra qiyamət olacaq. Yəni o sual verən bir faydası varmı? Zaten o qədər yaşamayacaq. Düzdür? Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem hikmətli bir üslubla cavab verdi. Onu cavabsız qoymadı. Nə dedi? Dedi ki, demədi filan-filan vaxtda. Dedi ki, nə hazırlamısan? Ha, hesab edək ki, qiyamət günü filan vaxtı. Yax, sən nə hazırlamısan? Görsən, cavabsız da qoymadı. Cavabında nə dedi? Mən belə bir şey eltməmişəm, belə çox əməlim yoxdur. Lakin mən Allah və Rəsulunu çox sevirəm. Allah və Rəsulunun sevgini hazırlamışam. Və Peyğəmbər sallallahu aleyhi ve sellem cavabına deyir ki, kişi sevgi ilə bərabər olacaq. Ənəs ibn Məlik deyir ki, bu söz qədər bizi sevindirən ikinci bir şey yoxdur. Və deyir, mən də Allah Rəsulunu, Əbu Bəkr Öməri çox sevirəm. Və onların əməlini etməsəm, lakin onlarla bərabər olmağı ümid edirəm. Çox sevindir insan, kişi sevdiyi ilə bərabər. Görürsən, Allah Rəsulü yenə onu cavabsız qoymaq ki, hikmətli bir, gözəl bir cavab verdi. Gör, nə gözəl cavab verdi, möhtəşəm bir cavab oldu. O gün Ənəs deyirkən, bizi belə sevindirəcək bir şey eşitməmişdi. Bunun qədər şey eşitməmişdi, sevindirəcək. Doğrudan fərətdir. Kişi dostluğun, sevdiyi ilə bərabər. Ona görə, əziz qardaşlar, möhtərəm izləyicilər, sevəndə baxın, görün kimi sevirsiniz. Allahı, Rəsulunu, müminləri, övliyaları sevmək lazımdır. Hər adamı sevmək də olmaz. Bugün nə qədər insanlar var, kimlə gəldi oturub, durur, dostluq edir, məhəbbət bəsləyir. Olmaz axı. Kişi sevdiyi ilə bərabər. Kimi sevəcəksənsə, onunla da inşallah qiyamət günü bərabər olacaqsan. Və biz Allah Rəsulunu, Əbu Bəkr, Öməri, Osman və digər sahabələri sevirik və Allaha dua edirik ki, Allah bizə onlarla bərabər eləsin. Deməli, bugünkü dərsim belə bu ilə bağlıdır. Sual-cavab belə deyək. Allah Rəsulu ilə sual-cavab. Bəzi suallar verib, özü cavablandırır və yaxud da ki, ondan soruşublar, cavablar verir. Maraqlı görə nə suallar olub, Allah Rəsulunu cavablar verib. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün soruşur. Deyir, qeybət nədir bilirsinizmi? Mühüm sualdır. Nə qədər insanlar var, qeybət edirlər, fərqinə varmır. Bəlkə də deyir ki, lazım olsa üzünə də deyərim. Var axı. Deyəndə ki, qardaş, qeybət edən danışma. Əşə deyir, üzünə də deyərim. Üzünə dedin demədin, fərq olub. Üzünə desən də qardaş, bu qeybətdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bilirsiniz qeybət nədir? Deyirlər ki, Allah və Rasul daha yaxşı bilir. Allah Rasulü deyir ki, sallallahu aleyhi ve sellem deyir, qardaşını sevmədiyi bir şeylə vəsf etməyin, xatırlamağın. Onun sevmədiyi bir şeyin onu yad eləməyin. Məsələn, deyirsən ki, filan kəs simicdir. Eşitsə xoşuna gələcək. Elə bir şeyin onu xatırlayıb vəsf edirsən, o bunu sevməyəcək. Və yaxud da yalancıdır. Nə olsa da, məyək filan şey edib, orada belə edib, eşitsə sevməyəcək bunu, xoşlamayacaq. Deməli, sevmədiyi bir şeylə qardaşını xatırlamağın, zikr etməyə nə adlanır? Bir qeybət. Bir nəfər deyir ki, yaxşı Allahın Rəsulu, əgər dediyim onda varsa, bəlkə söhbət deyir, üzünə də deyərəm. Var da, o belədir də. Deyir, axı, var axı adamlar. Deyir, Allahın Rəsulu, yaxşı, dediyim onda varsa necə? Deyir, əgər dediyin onda varsa, artıq qeybət eləmsən. Yox, əgər dediyin onda yoxdursa, o dediyin vəs, o cür xatırlamağın, onda elə şey yoxdursa, o zaman nə olur? Deyir, böhtan etmiş olursan, böhtan atmış olursan. Hər iki halda nə deyir, qardaşlar, şərdir, günahdır. Xoşlamırsa, o şeylə onu xatırlama, yad eləmə, zikirəmə. Əgər elə deyilsə, bir günə ki, bu ondan da əzəmətli, dəhşətlidir. Bu artıq nədir, böhtandır, şərdir. Ona görə bir müsəlman da gəlir, həm qeybət, həm böhtandan çəkinməlidir. Hədisi İmam Müslim rəvayət edib.
Yine Peygamber sallallahu aleyhi ve sellem bir gün soruşur ki bilirsiniz Kevser nedir? Bu hafta da sure var, Kevser suresi. Yine sahabeler deyirlər ki Allah ve Resulü daha yaxşı bilir. Gör ədəbə bakayım da yerinden durup hemen cevap vermeye Allah nasıl böyle hele. Həmişə elm istəyirlər. Bilirlər ki Allah Resulü nesil soruşursa onun arxasında mühüm bir şey var. Və yadda saxırlar. Bu sual cevablar elə belə şeydən deyil. Bu da dəvət üslubudur. Bu da elmi öyrətmə üslublarından biridir. Sual cevab olanda insanın yaddaşına tez həkk olur. Tez yadda qalır. Və həmçinin ikinci faydası sənin diqqətini cəlb edir. Deyəndə ki, məsələn deyirəm sənə, Kövsər bilirsən nədir? İndi qalırsan bilirsən ki, Subhanallah, mühüm bir şey, nəsə bunun arxasında var. Görürsən nədir? İndi deyəcək. Artıq yatmırsan, mürgüləmirsən, diqqətin harda olur? Dərs keçən müəllimdə, şeyxdə və s. sual verəndə. Faydalardan deməli iki dənə şey zikredir. Sual cavabı faydasından həm elm öyrənmək üçün rahatdır. Elm tez yadda qalır, faydalıdır o baxımından. Həm sənin diqqəti cəlb edir. Sual cavabı deyirəm ki, falan şey nədir? Artıq hamının diqqəti burdadır. Sən bir də məndən də soruşaq, o görüm nədir? Sənə maraqlıdır. Diqqəti cəlb eləməyin üslublarından, elm öyrənməyin, fayda verməyin üslublarından biri bax elə sual cavabıdır. Və Allah Resulü soruşur, bilirsinizmi Kövsər nədir? Deyirlər ki, Allah və Resul daha yaxşı bilir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o bir çaydır ki, Allah da onu mənə vəd eləmişdir, Rəbbim onu mənə vəd eləyib. Onda çoxlu xeyirlər vardır. Və hovuz, ümmətim qiyamət günü hovuza gələcəkdir. Bilir ki, Kövsər, hovuz ayrı şeydir, biləsən. Həm burada Kövsəri zikir, yoxsa əlavə fayda nəyə verir? Hovuzu. Niyə bağlılıq var? Çünki hovuzun mənbəyi hardandır? Kövsərdəndir. Kövsər deyir, Rəbbim mənə vəd etdiyi bir çaydır. Kövsər cənnətdədir. Hovuz harda olacaq? Məhşər meydanda, ərasatda. Hovuzun da mənbəyi hardandır? Kövsərdəndir. Və biləsən, hovuzu da inkar edən bir də əhli var. Əhl-i sünnət ispat edir ki, hovuz haqdır. Qiyamət günü Peyğəmbər sallallahu əleyhi və səlləm verilib ərasatda məhşər meydanında. Kim bundan içərsə bir daha susamayacaqdır. Lakin insanlar olacaq ki, o hovuza gələcək, lakin oradan su içməkdən məhrum olacaqlar. Və deyir, hovuz ümmətimdən deyir, ümmətimdir qiyamət ona doğru gələcəklər. Onun bardaqları, qabları, stəkanları göydəki ulduzlar qədərdir. Lakin oradan bir qul uzaqlaşdırılacaq. Və mən deyəcəm ki, ey Rəbbim, axı o mənim ümmətimdəndir. Cavab o deyiləcək ki, sən bilsəydin səndən sonra hansı bidətləri eləyib. Bir rivayətdə gəlir ki, insanlar uzaqlaşdırılacaq. Deyəcəm, ümmətim. Deyiləcək, mələklər qabağını kəsib deyəcək ki, sən bilsəydin səndən sonra nə qədər dində yeniliklə bidətlər edib. Görürsən, bidətin şərinə bax. Hər kəsin o gün hovuzdan su içməyə ehtiyacı var. Peyğəmbər sallallahu əleyhi və səlləm mübarək əllərdən, lakin ümmətdən məhrum olanlar, zələn mən münafiqlərdən, kafirlərdən danışmıram. Ümmətdən məhrum olanlar olur. Ona görə bidət təhlükəlidir. Ona görə dəfələrlə dərsdə deyir ki, qardaşlar, hər kəsə qulaq asmaq olmaz, hər kəsin dalınca getmək olmaz, hər kəsə dinləmək olmaz. Qəlbinlə meyl eləyəsən, bir dərs, iki dərs, üç dərs qulaq asacaqsan, sonra deyirsən ki, burada nə var? Yaxşı danışır da, sonra sevgi, məhəbbət bəhs edirsən, ondan sonra deyiləndə ki, filan kəsdə problem var, desin, qardaş, problem zəyotmayın, problem görmürəm. Artıq əqidəsini mənimsəyəcəksən. Fikirlərini, mənhəcini mənimsəyəcəksən, bu da problemdir. Bir dədə düşəcəksən və qorx ki, o gün hovuzdan qovulanlardan, uzaqlaşdıranlardan olası. Allah qorusun gününə. Ümmətim deyəcək. Halbuki Allah Rəsul ümmətindən nə qədər şəfqətli olub öz ümməti üçün. Nə qədər rəhmli, mərhəmətlidir. Ərşin altında səcdə edəcək ümmətim, ya Rabbim. Ölməmişdən qabaq da ümmətim deyərdi. Nə qədər şəfqətli qayıqış, lakin qiyamət günü ümmətindən qovulanlar olacaq. Və deyəcək, cavabında digər rivayətlərə gəlib ki, məndən sonra bidət edənlər məndən uzaq olsun. Gör, necə təhlükəli bir əməldir bidət. Ona görə qardaşım, hər kəsə qulaq asmaq olmaz. Buradan hər kəsə deyirəm, bütün dinləyicilərə də. Hər kəsə dinləmək olmaz. Nə olsun yaxşı danış. Vallahi o qədər yaxşı dəyişən insanlar var ki, qeyri-islami şəxslərdən də. Görürsən, maraqlı söhbət edir. Faydalı bir şey deyir. Bəlkə bir salih əməli zikr edir. Yaxşılıq eləməyə, qonşulara, qonşu haqlarını ödəməyə, qohum əlaqələr və s. atanaya baxmaq. Nə olsun? O deməkdir ki, qulaq asmazsan, dinləməzsən, olmaz. Birini haqq deyirsə, nə qədər batıl şeylər deyir. O batıl şeylər sənin qəlbinə girsə, kök atsa, çıxmayacaq. Şübhələrlə şəhvətləri bir eləmə. Şəhvətlərdən xilas olmaq rahatdır. Şübhələrdən xilas olmaq çox çətindir. Ona görə görərsən ki, bidətdə batanlardan nadir halda kimlərsə geri qayda. Çox az olur. Bidəti yayıb, bidətdən dəvət edən insan geri qayıtsın. Çox az olur. Belə deyək də şeyxlərindən, alimlərindən, elm tələbələrindən çətindir. Özünə görürsən ki, vaxtda. Keçmişdəkilər həyatını oxursan, indikədən görürsən ki, nə qədər müxalif insanlar var, danışırsan və yaxud da ki, müəyyən fikirlərinə cavab verirsən, qaydanlar azdır. Sıravidən qaydır, avam da bilmir, axı, eşdir, haqqı başa düşür, qəbul edir, amma ki, o kimin ki, qəlbinə kök atıb, yerləşib orada, onun dəvətçisidir, onları dəvət eləmək çox çətindir, onların qayıtmağı da çətindir.
Onca çalış kalbine bidət kök atmasın. Allah bizi həm bidətdən, həm ondan da böyük olan şirk küfürdən uzaq eləsin. Deməli, hədisi İmam Müslim rivayet edib. Başqa bir hədis, yenə faydalı bir sual. Peyğəmbər sallallahu aleyhi ve sellem sual verir. Deyir, bilirsiniz müflis kimdir? Çox mühüm bir sualdır. Orada oturanlardan biri deyir ki, deyir, müflis bizim aramızda dirhəmi və malı mülkü olmayan birisidir. Alışveriş olmayan birisidir. Heç bir şey yoxdur. Müflis budur. Doğrudan da insan belə fikirləşəndə ki, sənin sual verirsən, müflis kim deyirsən, qaç müflis bankrot olanda iş görüb, bankrot olub, batırıb, ziyana uğrayıb. Pulu, parası yoxdur. Nə gündədir? Müflisdir. Allah Resulü deyir ki, sallallahu aleyhi ve sellem deyir, müflisdir ümmətimdən, qiyamət günü namazdan, orucdan, zəkatla gələcək. Lakin deyir, filan kəsə söyüb, o birisinə böhtən atıb, o birisinin malını yiyib, o birisinin qanını axıdıb, o birisini vurub və onun həsənətlərindən alınıb onlara veriləcək. Nə qədər haqlara girib. Və deyir, həsənətləri bitəndən sonra, lakin borclar qalıb axı, hələ bitməmiş deyir, artıq deyir, onun o məzlumun, söylənin, döylənin, malı uğurlanın, götürülənin, deyir, günahları götürülüb buna yüklənəcək və beləcə cəhənnəm ona atılacaq. Bax, müflis budur. Deyir, ümmətimdən deyilə bir kişidir ki, o müflis. Namazla gəlib, zəkatla gəlib, orucla gəlib. Gör, İslamın ərkanlarıdır, dirəkləridir. Gör, hansı ibadətlərlə gəlib. Lakin heç nə qalmayıb. Səbəb, haqqlara girdiyinə görə. Ona görə Allah-u Teala şəhidə belə qul haqqını bağışlamır. Özü ilə qul arasında haqqları Allah Teala keçir. İstəyər əzab verər, istəyər bağışlar. Lakin qul haqqlarına müdaxilə eləmir. Ədalətlidir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisin digər rivayəti deyir ki, yəni, qiyamət gün gəlməmiş halallaşın, o günə saxlanın. O günə saxlasan qardaş, heç kim heç kimə keçməyəcək. Vallahi keçməyəcək. Ona görə kimin haqqına girmisənsə, heç nə olmaz indi Allah bağışlayar. Elə deyilmi? Allah Teala sənin aranda olanı bağışlayacaq, lakin qul haqqına girişməyəcək, müdaxilə eləməyəcək. Get halallıq al. Haqqına girmisənsə halallıq al. Deməli bu hədisi İmam Müslim rivayət edib. Ona görə haqqa girməkdən çəkinmək lazımdır. Allah Teala bu haldan qorusun. İnsanın haqqına girmək olmaz, aşağı görmə. Şəhidə bağışlanmırsa, elə bilirsən, sənə mənə bağışlayacaq. Allah Teala müdaxilə eləmir qul haqlarını. Kimin kimi haqqına giribsə, bu dünyada halallıq alsın. O gün isə ata-ana öz övladına keçməyəcək. Övlad ata-anaya keçməyəcək. Elə bilirsən, sənə yad oğluna keçəcək. Xeyr, keçməyəcək. Nə qədər varsa haqlar hamısını götürəcək. Əbu Hüreyra radiyallahu, Allah ondan razı olsun, deyir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlir. Və deyir ki, ey Allahın Resulü, İnsanlar arasında ən çox kimə qayğı göstərməliyəm? Daha çox haqlı olan kimdir? Hörmət olması, qayğı olması. Yoxsa maraqlı sualdır, mühümdür. Kimə ən çox qayğı göstərim? Kim daha çox buna layiqdir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, anan. Anana daha çox qayğı göstərməlisən. Soruşur, sonra kimə? Deyir, yenə anana. Üçüncü dəfə soruşanda yenə deyir anana. Dördüncü dəfə soruşanda sonra kimdir? Deyir ki, kim? Atan. Deməli, ana, ata haqları çox mühümdür. Və Qurana nəzər geçsən, görərsən ki, Allah Teala öz haqqından sonra valideynlərin haqqını zikr edir. Vallahi çox böyükdür. Valideynlərin haqqını verə bilməli, qardaşlar, yadda saxla. Ananın haqqını ümumiyyətlə verə bilməzsən. Ümumiyyətlə. Heç bir şeylə ananın haqqını verə bilməzsən. Bir nəfər olur, anasını belində daşıyır, tavaf eləyir. Həc ümrə ziyarət vaxtlarında tavaf eləyir. Çətindir, bilirsən, isti, belində kimsə daşıyırsan, çox çətindir. Gəlir İbn Ömərin yanına, deyir ki, ey İbn Ömər, tavaf elədim, anam belimdə tavaf eləmişəm. Yəni, anası gəzə bilmir. Belə tavaf ediblər. Deyir ki, haqqını verə bildim indi. Deyir, heç sancılardan bir sancının, o doğuş sancılardan bir sancı haqqını verə bilməmsən. Verə bilməzsən, qardaş, ömür boyu verə bilməzsən. Nə qədər haqqını versən də, belə deyək də, nə qədər yaşıq eləsən də, nə qədər qayğı göstərsən də, gecə gündüz yanından ayrılmasan, qardaş, haqqını verə bilməzsən, heç zaman. Amma ataya gəldikdə isə, bir halda haqqını demiş olarsa, o da nə vaxt? Əgər qul olubsa, azad eləmişsənsə haqqını vermişsən. Lakin ananın haqqını həyatı boyu verə bilməzsən. Ölənə qədər xidmətində olsan haqqını verməmsən, xəbərin olsun. Deməli, gör, necə böyük haqqı var üzərimizdə valideynlərin. Onları sevmək, qayğı göstərmək, onlara dəstək olmaq, axtarmaq, maraqlamaq, xüsusilə yaşlılıq, qocalıq həddinə gələndə, vaxtdan gələndə daha çox qayğıya, nəvazişə, səbrə ehtiyac var. Yaşlaşanda uşaq kimi olur, küsür, İncir, söz deyir, nəsə eləməsən, xətrinə dəyər, uşaq kimi olur yaşlaşanda. Ona görə xətirlərinə dəymək olmaz. Bacardığın qədər yola ver. Ola bilər, haqsızlıq edir. Məsələn, haqqıba girib, valideyndir. Nəsə düz demir, məsələn, indi evdə olur da münaqişə olur, evdə gəlinlə, uşağının və s. Sən yola ver. Yola ver,
haqqına girmə də. Sən o haqsızlıq eləsə də sən onun müqabilində sən də zülm eləmə. Nə badə? Valideynləri sevmək, qorumaq, qayğı göstərmək, heç zaman haqlarını deyə bilmək. Allah Taala valideynlərimizi qorusun. Allah Taala onlara hidayət versin, imanını artır, imanlarını artırsın kim iman üzərindədirsə. Və kim dünyasını dəyişib Allah Taala onlara rəhmət eləsin. Bu hədisdə İmam Buxari və Müslim rivayet ediblər. Yaxşı, növbəti bir sual. Əbu Səd el-Xudri, Allah ondan razı olsun, deyir ki, bir nəfər peyğəmbər sallallahu əleyhi və səlləm soruşur ki, peyğəmbərdən soruşur ki, insanlar arasında ən üstün olanı kimdir? Görsən nə gözəl sualdır, mühüm sualdır. Niyə soruşur bilirsən? Soruşur ki, əməl edib onlardan olsun. Bizdə bəzi insanlar görsən sual verir, əməl eləməyəcək. Sual sual verir. Əməl eləməyəsənsə soruşub özü yükləmə. Adam var soruşmaq üçün. Qoy görsün nə ki, elə dəstə oturur sual verənlərdəndir. Sənə verir, ona verir, o birisinə verir. Bəlkə əməl də eləmir. Və eyni şey 5 nəfərə soruşur. Kimin fətvası biraz mülayim, yumşaqdır, rahatdır, sərf edir, ona əməl edir. Belə eləmək olmaz. Sual verirsən sən, birinci növbədə əməl etmək üçün soruş. Bəli, həm elm əldə eləməkdir, öyrənmək, bəli, məlumatdır. Həmçin əməl etmək, bu mühümdür. Yoxsa yalandan məlumatı toplu əməl eləmə, elmdən məqsəd bu deyil axı. Elmin səmərəsi əməl, əməl etmədiyinsə o elm yadda qalan deyil. Sual verir, ən üstün olan insan kimdir? Ən əfzəl insan kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah yolunda malı ilə, qanı ilə cihad eləyən, bəli, çox üstün, fəzlətli bir insandır. Nəfsi ilə, malı ilə, canı ilə cihad eləyən insan, mümin insan, ən üstün insandır. Soruşurlar ki, sonra kim? Deyir ki, o mümin qul ki, deyir, bir dağ tərəfinə çəkilib, Allahdan qorxur və insanlara şər verməkdən də çəkinir. İnsanların bunun şərin toxunmasından çəkinən bir insan. Çəkinən bir mümin qul. Çəkilib bir tərəfə, Allahdan qorxur və öz şərini insanlara toxundurmur. Bu deməkdir ki, yəni, fitnələr zamanı insan gərək kənara çəkilsin. Demir ki, ha, yəni sən çəkilək bir qırada yaşayır, hərəmiz bir dağ dərədə, bir kənddə ki, yox, mən insanlara qarışmaq istəmirəm, birdən şərim toxunar. Yox, hədisdən məqsəd o deyil. Yəni, fitnələr zamanı, söz-söhbət zamanı ən salamat, ən xeyirli insan kimi insan, hansı insandır? Qırağa çəkilib fitnəyə qarışmayan insandır. Bax, o xeyirli mömindir. O üstün bir mömindir. Bir o mömin qoy ki, bir dağ tərəfinə çəkilib, bir dağ arasında çəkilib, Allahdan qorxur və insanlara öz şərini toxundurmur. İnsanları tərk edib ki, şəri onlara toxunmasın. Bu, üstün insandır. Onun görə o bir dənə söz var, xeyrin dəymirsə, olsa şərin toxunmasın. Bax, belə olmaq lazımdır. Ən azından, bari xeyrin dəymirsə, qara şərin də insanlara dəyməsin, toxunmasın. Bu, xeyirli bir insandır. Hədisi İmam Buxari və Müslim rivayet edib. Növbəti bir sual, Allah Rəsulü sallallahu aleyhi və səlləm özü soruşur. Deyir, sənə Allahı ən sevimli kəlimələr haqqında deyimmi? O kəlimə ki, Allah da o kəliməni çox sevir. Sahabə deyir ki, bəli, ey Allahın Rəsulü, mənə xəbər ver görüm, o hansı kəlimədir ki, Allah da onu çox sevir. Allah Rəsulü deyir ki, Allahı ən sevimli kəlimə söz, Subhanallahi və bihəmdi. Bu kəlimə çox fəzilətli, Allaha çox sevimli bir kəlimədir. Həm Allahı nöqsanlardan uzaq edirsən, Subhanallah deyirsən, münəzzəh edirsən, həmcə Allaha həm edirsən. Doğrudan Allah da buna layiqdir. Allah pak, müqəddəsdir, bütün nöqsanlardan uzaqdır. Bunu daima deməlisən, Subhanallah və həmcə Allah da həmdə layiqdir. Ondan başqa heç kəs həmdə layiq deyil. Subhanallahi və bihəmdihi zikri ən fəzilətli zikirlərdən, xüsusilə səhər və axşam deyilməyidir, münasibdir bilirsən. Səhər və axşam zikirlərində, sübhdən sonra və məğribdən qabaq 100 dəfə bu kəlimələri söyləmək çox gözəldir, fəzlətdir və onun üzərində çoxlu fəzlət durub, xeyirlər, sağlar var və Allaha da ən sevimli kəlimədir. Bütün salih əməllər Allaha sevimlidir. Bütün salih əməllər. Lakin görürsən, Allah Taala bəzilərini xüsusi qeyd edir. Görürsən, Peyğəmbər sallallahu əleyhi və səlləm. Niyə? Onların xüsusi özəlliyi var ona görə. Allahu Əkbər demək də fəzlətli bir əməldir. Allaha çox sevindir. La ilahe illallah kəlməsindən üstün bir zikir yoxdur. Nə qədər salih əməllər var, salih kəlimələr var sözdə, əməldə. Lakin görürsən, hamısı Allaha sevindir. Lakin Allah Taala bəzilərini xüsusi qeyd edir. Allah Rəsulü sallallahu aleyhi ve sellem bəzilərini xüsusi qeyd edir. Niyə ona daha çox diqqət ayırasın deyir. Deməli, bu da üstündür. Xüsusi bir özəlliyi var ki, Allaha sevimlidir. Ona görə bu kəlimələri səhər və axşam deməyi unutmaq lazım deyil. Belə adi vaxtda deyə bilərsən, Subhanallah, Subhanallah. Görürsən, hər namazdan sonra deyirsən, Subhanallah, Subhanallah, Subhanallah. Sonra 33 dəfə həmd edirsən, 33 dəfə Allah təkbir edirsən. Çünki Allaha sevimli kəlimələrdir bu şeylər demək. Mütləq lazımdır, unutmaq lazım deyil. Demək ki, müstəhəbdir. Nə olsun müstəhəbdir? Bəli, müstəhəbdir. Tərk eləsən günah yoxdur. Lakin Allaha sevimli kəlimələrdir. Nə qədər çox sevimli əməlləri etsən Allaha, o qədər Allah yanında şəhənin uca olacaqdır. Allah Taala bizi şəhənin uca olan qullardan eləsin.
Diğer bir hadiste Abdullah ibn Mes'ud Allah ondan razı olsun deyir ki: "Dedim ki ey Allah'ın Resulü, en əzəmətli günah hansıdır?" Ha, bu da çox mühümdür. Soruşur ki o günaha düşməsin. Düşməmək üçün soruşur, bilmək istəyir, həm elm, həm də əməl baxımından. Nə qədər insanlar var, vallahi günahlara məhəl qoymurlar. Əzəmətlisinə də, aşağı olanına da. Amma sahabə xeyir istəyir özünə və ümmətə, çünki eşitdiyini də təbliğ edəcək. Çünki bilir ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, məndən bir ayə də olsa təbliğ edin. Allah o qulun üzünü ağ eləsin ki, məndən bir kəlmə eşidib onu insanlara çatdırıb. Bunları bilirlər. Ona görə soruşurlar, həm elm öyrənib, həm öyrətmək, əməl etmək üçün. Deyir ki, Allahın Rəsulu, ən əzəmətli günah hansıdır? Allah Rəsulu deyir ki, sallallahu əleyhi və səlləm, Allah səni xəlq etdiyi bir halda başqasını ona bərabər tay tutmağın, onunla bir etməyin. Şirk ən böyük, ən əzəmətli günahdır. Allah Taala səni yaradıb. Yerə göy Allah yaradıb, lakin o bəndə Allaha qoyub digər məbudlara, batı ilahlara, insanlara, nə bilim, qəbirlərə, dağlara, daşlara, hətta heyvanlara belə pənah aparanlar var. Gör necə qəlbdə necə xəbis bir günah daşıyır. Ağıldan da naqisdirlər. Bidətdir, şirk insan həm dinini, həm də ağlını naqis edir. Yəni bir insan da heyvana ibadət edərmi, qardaş? Dağa daşa ibadət edənlər var. Heç ibadət edərmi? Görürsən, yəni Allah qorusun, elmsizliyin və cahilliyin, həmçinin ağlın naqisliyindən gör, har aparıb çıxardıb bunları. Allah tək edir və bilir ki, onu yaradan Allahdır. O məbudlar batil ilahlar deyil. Onlar hamısı batil ilahlardır. Haqq ilah Allahu Teala'dır. Allah tək edir, o məhlukata pənah aparır. Və Allah heç bir xeyir, fayda görməyəcək bunu mütləq bilsin. Allah Teala şirki qadağan edib. Ən böyük, ən əzəmətli günahdır. Allah Teala şirki heç kəsə bağışlamır, heç kəsə. Heç peyğəmbərlərinə belə bağışlamır. Heç peyğəmbərlərinə belə bağışlat da onlar hədəliyib belə. لَاِنْ اَشْرَقْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Peyğəmbərinə xitab edib, ən sevinin peyğəmbərinə, Muhammed sallallahu aleyhi ve selleme. Biz sənə və səndən öncəkilərə bunu vəhy etmişik. Allaha şərik borçlan bütün əməllərin putçular və qiyamət günü ziyan çəkənlərdən olasan. Bütün peyğəmbərlərinə Allah-u Teala bu xitab edib. Və həmçin Muhammed sallallahu aleyhi ve selleme. Deməli, peyğəmbərlərinə keçmirsə, onlardan qat-qat aşağı olanlara belə keçməyəcək Allah-u Teala şirki. Ən əzəmətli günahdır. Sonra dedim, hansı daha əzəmətlidir şirkdən sonra? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, səninlə bərabər yemək yiyəcək qorxusundan öz övladını öldürməyin. Sonra, yəni kasıbçılıq qorxusundan. Sonra dedim, hansı dedi ki, qonşunun qadını zina etmək. Ən əzəmətli günahlardır. Şirki, burada deyir, yemək qorxusundan, səninlə bərabər yemək yiyəcək deyə, onun qorxusundan öz övladını öldürsən, kasıbçılıqdır. Məhkəm müşkiləri belə edirlər. Kasıbçılıq qorxusundan, yəni öz övladlarını öldürürlər, bilirsən. Həm kasıbçılıqdan, həm ondan da betər hansıydı? Qız uşaqlarını bastıranlar var. Niyə? Oğlum olmayıb, qız uşağı olub. Ardı, cəmaatın üzünə çıxa bilmirəm. Məhkəm müşkilərində bu şey var idi. Gör necə əzəmətli günahlar ediblər. Həmçinin qadınla zinə etmək, hansı qadının, qonşunun qadını zinə etmək ən əzəmətli günahlardandır. Olmaz. İnsan gərək əmin olsun. Qonşu da əmin olmalıdır ki, mən evdə olmasam da, qapıdan işə gedəndə qonşum mənim ailəmə göz dikməz, haram baxışlarla baxmaz. Lakin nə qədər insanlar var ki, nə ki, yadda, küçədə, orada, burada, hətta qonşunun qadınına meyl edən insanlar var. Aclıq qorxusundan övladını öldürən ən əzəmətli günahdır. Belə insanlar var ki, indiki zamanımızda da görərsən ki, yəni onların əməli məhkəm müşkə əməlinə heç də geri qalmır. O, qız uşaqlarını öldürənlər var, diri-diri bastıranlar. Ardı, ayıbdır. İndiki vaxtda məgər onu edənlər yoxdur. Nə qədər insanlar var ki, bir-iki qız olandan sonra üçüncüdə hamilə qalanı gedir, indi uziyə düşür. Həkim, həmişə doğru olmur ki, həkim yenə ki, qız da gedir, abort elətdirir. Nə qədər indiki zamanda da qatil valideynlər var. İndi də var. Oğullar hamısı qatil valideynlər, qatil analardır. Ata da şərikdir. Ata da razı verirsə, o da qatildir. Övladlarını öldürürlər. Fərqi nədir ki, doğulandan sonra öldürdüm və ya doğulmamışdan qabaq. Hər ikisi qətildir. Abort elətdirirlər. Vallahi bilmək olmaz. O qədər insanlar var ki, öz övladlarını, qız uşaqlarını öldürüblər. Nə oğlum olmur. Amma sonra Allah ona oğul verəndə, övladla ruzlandıranda, vallahi oğul onun başına bəla olur. Müsibət ölür. Müsibət olur. Hətta bəzən nə deyirlər, 100 dənə kör qızım olmağı daha yaxşı sənin kimi övladın olmağındansa. Sənin kimi oğlum olmaqdansa 100 şikəst, 100 solaq, 100 kör qızım olaydı.
Ona göre bilmiyor olmaz hayır hansı övlattadır. O övladı veren Allah'tır. Olabilir belli 10 tane kızın olar vallahi. Onu da senin için hayırlı olar. Ona göre Peygamber sallallahu aleyhi ve sellem onları çekindirmesi ne diyerdi? Kız uşağlarını böyüdenler için. 2-3 kız uşağını böyüdenler ne deyip? Cennet var. Cennet var. Belli kim 2-3 kız uşağını böyüderse kardeş. Güzel bir şekilde salihe olarak demir cemiyeti fasık bir bende çıkartsın. Allah ibadet, itaat etmeyen, yani peygamberine tabi olmayan yok. Salihe, mümine bir evlat, kız uşağı yetiştirirse Allah Teala onun əvəzini ne verir ona? Cennet verir. Bugün deyirəm ne kadar kız uşağlarını öldürenler, abort elətdirənler var ki, yox mən oğlan uşağı istəyirəm. Varım deyir, bəsdir. O bəsdir sənlik deyil. Ruzdəndirən Allahdır. O evlatlardan kimin xeyirli, kimin şərli olduğunu bilən də Allahdır. Veribsə şükür elə. Ola bilər vallahi o evlat uşağı, oğlan uşağlarına ne kadar xeyirli olsun, bərəkətli olsun, onu hələ bilmək olmaz. Ona görə buradan o qatil valideynlərə deyirəm ki, Allahdan qorxun, övladlarınızı öldürməyin. Kim bu günah eləyibsə tövbə eləsin, belə rahat yaşamasın. Allah Taala soruşacaq qiyamət günü. Soruşacaq, bütün əməlləri soruşacaq, bunu da soruşacaq. Niyə öldürdün? Nə cavab verəcəksən? Deyəsən, ya Rabbim, oğlan uşağı istəyirdim, qız oldu. Onu verən Allahdır, sən kimsən ki? Bu cavab deyil axı. Allah belələrinə hidayət versin. Həmçinin qonşunun qadınla zina etmək də ən böyük, ən əzəmətli günahlardandır, ən irgənc günahlardandır. Allah Taala belə insanlardan qorusun, belə qonşulardan qorusun. Hədisi İmam Müslim rivayet edib. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem sual verir. Deyir, siz şəhidləri kimlərdən sayırsınız? Sizə görə şəhidlər kimdir? Kimdir şəhid sizə görə? Qəşəng sualdır. Şəhidlər kimlərdir? Kimi şəhid hesab edirsiniz? Kimi şəhidlərini hesab edirsən? Qardaş deyir ki, Allah yolunda öldürülən şəhiddir. Həmən cavabı da mübarək sahabə verir. Deyir ki, Allah yolunda öldürülərsə şəhiddir. Peyğəmbər sallallahu aleyhi ve sellem ona və sənə cavab verir ki, o zaman ümmətimin şəhidləri azdır. Hamı Allah yolunda şəhid olur ruhin? Yox. Hamı cihad eləyə bilir? Şəhid olmaq istəmirsən? İstəyirsən, amma cihadda müvəffəq olmamdır. Halim Nülvalid onun qədər döyüşən bir sərkərdə olmayıb bəlkə də. Döyüşlərin birinin hansı döyüşü idi? 9 dən qılınc qırılmışdı əlində. Dəstədə keçmişdi. Hansı döyüşdə idi? Ha? Hansı döyüş idi? Döyüşlərin birinin 9 dən qılınc əlində qırılır. Hansında idi? Hansıdır? Muta savaşında deyir, hansıdır? Muta döyüşündə. Axır bayrağı o götürür də. 3 dən sahibə şəhid olur. 9 dən qılınc qırılır əlində. Gör necə şücaətlə vuruşub, necə hünərli, necə cömert bir şəkildə, necə mərd bir şəkildə girib meydana axıra qədər. Yatağında öləndə dedi ki, yəni belə ölüm istəmirdi. Bədənində sağlam bir yeri yox idi. Qılınc, necə ox yarasında. Yox idi. Amma yatağında öpsən deməsin, yaxşı indi bu şəhidlərdən olmayıb. Ola bilər şəhidlərdən olsa Allah ona onu versin. Niyə? Çünki ona həris idi. Çünki kim ki deyir şəhid olmağı istəyərsə sıdq bir qəlblə yatağında ölsə Allah onu şəhidlərdən yazar. İndi deyirsən Allah yolunda döyüşən. Bəli. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, şəhidi kimlərdən sayırsınız? Kimləri şəhid hesab edirsiniz? Sahabə deyir ki, Allah yolunda öldürülən ey Allahın rəsulu deyir şəhiddir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o zaman ümmətimin şəhidləri azdır. Deyirlər ki, Allahın rəsulu, yaxşı, o şəhidlər onda kimlərdir? Kimlərdir şəhidlər? Allah rəsulu deyir ki, sallallahu əleyhi və səlləm, kim Allah yolunda öldürülərsə şəhiddir. Kim Allah yolunda ölərsə, o da şəhiddir. Kim taundan ölərsə şəhiddir, taun xəstəliyi. Kim qarnından ölərsə, o da şəhiddir. Yəni, qarnındakı xəstə səbəbindən ölərsə, o da şəhiddərdən. Yəni, qarnı ağrısı olsun və qarnın içində baş verən xəstəliklər var. Kim bunun səbəbincə ölərsə, o şəhiddir. Hədisi İmam Müslimə var. Demə, şəhiddən sahib görsən, ümmətdən çoxdur. Bunlar hamısı ahirət şəhidləridir. Həmçinin başqaları da var. Kimlərdir əlavə olaraq? Digər rivayətlərdə gəlib. Yatağında olası bunu bəyəx dedik. Əgər istəyərsə şəhidliyi sıdq ürəklə, ona yazılar. Suda boğulub ölərsə şəhiddir. Dağınıq altında ölərsə, uçqun dağınıq altında ölərsə nədir? Şəhiddir. Yanaraq ölərsə şəhiddir. Sonra həmçinin hamilə qadın doğuşda ölərsə şəhiddir. Həmçinin malını, namusunu qoruyan insan ölərsə şəhidlərdən, həm də vətən ona daxildir, bəli, vətəni gavurlardan, kafirlərdən qoruyub ölərsə əlbəttə şəhidlərdəndir. Müsəlman torpağını ölərsə, qoruyarsa ölərsə şəhiddir, bəli.
Deməli, ümmətin şəhidləri qardaşlar, çoxdur Allah Teala bizi şəhidlərdən etsin. Hədisi İmam Müslim rivayet edib. Yaxşı, növbəti bir hədis. Peyğəmbər sallallahu aleyhi ve sellem soruşur, deyir, sizlərdən biriniz gün ərzində 1000 savab qazanmaqdan acizdirmi? Doğrudan da 1000 savab qazanmaq, gör, mühüm bir şeydir. Gün ərzində kim 1000 dənə həsənət edir, 1000 savab qazanır, kimdir o 1000 əməl edən? Deyirlər ki, Allahın Resulü, bir nəfər soruşur orada oturanlardan, gün ərzində bizlərdən kim 1000 həsənət savab qazana bilər? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 100 dəfə təsbih edirsən, yəni Subhanallah deyirsən və sənə 1000, yəni 1000 savab həsənət yazılar və səndən 1000 günah silinər. Bir həsənətin mükafatı nə qədərdir ən azı? On deyilmi? 100 dəfə Subhanallah desən, 1000 yazıldı. Deməli, kim 100 dəfə Subhanallah deyərsə, ona 1000 həsənət yazılar. Deməli, sizi aciz qoyan nədir? 1000 həsənət qazanmaqdan. 100 dəfə de, 1000 həsənət qazan. Allahın lütfünə bax. Bu ümmət olan lütfidir ya. Bir əməlin mükafatı 10, 700 və daha artıqdır. Bir də, bizdən əvvəlki də kimdə belə var idi, qardaş? Allahın bu ümmətə olan şəfqətinə, lütfünə bax ki, az bir əməl edirsən, mükafatı gör nə qədərdir. Hətta eləməyə savab qazanırsan belə. Elə əməllər var, eləyə bilmirsən, amma savab gəlir. Döyüşmək istəyirsən, cihada çıxmaq istəyirsən, acizsən, ya xəstəsən və insan şikəstdir və yaxud da ki, qocalıb. Şəhidlərin savabını o da qazanır, mücahidlərin savabını o da qazanır. Rivayətlərdə gəlir, düzdür, ixlaslı olduğuna görə. Bir əməl etmək istəyirsən, eləyə bilməsən, sənə o əməli etmiş kimi savab yazılır. Səfərə çıxırsan, nafilə namazların qılanlardansan, fərzin sünnətlərini qılırsan, lakin səfərdə qılmırsan, həmən savab gəlir yoxsa yox, gəlir, qılmağa ehtiyac yoxdur. Oruç tutanlardansan, nafilə orucları tutanlar, səfərdə oruç tutmursan, fərzi belə tutmaya bilərsən, tərk edirsən. Etmiş kimi savab gəlir yoxsa yox, gəlir. Eləməyə sənə belə savab gəlir. Allahın ümməti olan lütfüdür, fəzilətidir. Ona görə müsəlman olmağa böyük bir şərəfdir, vallahi fəxirdir həqiqətən. Və bu adı da itirmək lazım deyil. Günahlarla, batil əməllərlə və s. Allah qorusun. Allah bizi sadiq, salih müsəlmanlardan möminlər eləsin. Bu hədisi İmam Müslim rivayət edib. Mövzudan mövzuya keçsən, gözdə axırda soruşursan. O da sağ. Bəli, əlbəttə sağ, bəli. İlkin hər gün bazardadırsa, inşallah o zikri söyləsə, o zikri. Zikri bilirsən, necədir? Deyən görə 1 milyon, birdən gözlə. Yəni, xeyr, və hu alə kulli şeyin qadir. Bəli, kim bu zikri bazara girən deyərsə, nə qədər sahab qazanır? 1000-1000 sahab gəlir, 1000-1000 günah sinir, yəni milyon. 1 milyon sahab qazansın. Və hamıya səhə də aiddir. Sən bazara girəndə, nə olsun bazarda işləmirsən? Sən də bazara girsən, bu zikri söyləsən, həmən sahabı sən də qazanmış olursan. Düzdür, deyə bilərsən, hədsiz kimsə zəifdir. Zəif deyənlər də var, inşallah mı səhiddir? Hədsin səhlində və ya zəifində hədis sahabını ixtilaf edir, inşallah səhiddir. Və kim də bu hədsi söyləsə, bazara girdiyi zaman bu mükəmməl, böyük bir sahabı qazanmış olar. Ona görə özünüzü bu şeydən aciz bıraxmayın. Yaxşı qardaşlar, gəlin bir ikisini də oxuyaq. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər bir müsəlmana sədəqə vacibdir, üzərinə sədəqə vermək vacibdir. Bir nəfər soruşur, deyir, əgər bacarmasa, tapmasa, nəsə bir şey tapmır sədəqə verməyə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, öz əli ilə işləsin, qazansın, həm öz nəfsinə fayda versin, həmçinin də sədəqə versin, sənin də pula ehtiyacın var, ailən var və s. Deyirlər ki, əgər bunu da bacarmasa və ya bunu etməsə, deyir ki, ehtiyaclı birisinə yardım eləsin. Kimin ehtiyacı varsa ona yardım eləsin. Yük daşımağı və s. məzlumdur və s. Deyirlər ki, bunu da bacarmasa və etməsə, Allah Rəsul deyir ki, yaşlığı əmr eləsin və ya xeyri əmr eləsin. Deyir ki, bir nəfər, əgər bunu da etməsə, o zaman Allah Rəsul deyir ki, sallallahu aleyhi ve sellem, şərdən çəkinsin. Heç kəsə şərə toxunmasın və onun üçün sədəqədir. Yəni, bu salih əməllər eləyə bilmirsən, heç olmasa şərin də toxunmasın. O, bəyəki söhbətə qayıdırı. Xeyrin deymirisə olmasa, şərin də bizə toxunmasın. Şər göstərmə, heç ya şərin toxunmasın, bu sənin üçün bir sədəqədir. Hədisi İmam Buxarə Müslim rivayət edib. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, 7 həlak edici günahlardan çəkinin. Dəhşətdir. Deyirlər ki, ey Allahın Rəsulu,
O günahlar hansı günahlardır? Helak edici günahlar. Görsen soruşurlar, maraqlıdır. Soruşur ki, o günaha düşməsin, uzaq olsun. Dəhşətdir, helak edici günahlar. Allah Resulü deyir ki, Əşşirku billah, Allah şərik qoşmaq, sehir, haqsız yerə Allah'ın haram etdiyi bir nəfsi öldürmək, riba yemək, yəni sələm, faiz yemək, yetim malını yemək, döyüş meydanından qaçmaq, həmçinin iffətli, müminə, namusa qadınlara, günahdan qafil olan qadınlara iftira yaxmaq. Bunlar həlak edici günahlardır. Allah Teala hamısından bizi qorusun. Ən dəhşətli şirk də Allah'a şərik qoşmaqdır. Doğrudan dəhşətdir. Nə qədər bak, bu günahları günümüzdə edənlər var. Kesmişdə də ediblər, indi də edirlər və bundan sonra da qiyamətə qədər edəcəklər. Lakin insan eşidəndə bunları çəkinmə, qorxmalıdır. Nə qədər Allah'a şərik qoşan insanlar var. Hətta müsəlmanların özündən. Sehirbazın yanına gedənlər var. Sehirlə məşğul olanlar var. Haqsız yerə Allah'ın haram etdiyi canı qıyanlar var. Öz övladlarını öldürənlər var. Bəyx oxudu. Qatil valideynlər. Hələ başqasını demirəm. Öz övladına qıyanlar var. Nə olsun doğmamısan? Hələ dünyaya göz açmayıb. Yenə qatildirsən. Övladı öldürənlərdənsən. Bu əməllə, sənin əməlinlə, Məkkə müşriklərinin o aclıq qorxusundan, nə bilim, ar olaraq qız uşaqlarını öldürənlər, sənin əməlinlə, ey qatil valideynlər, ondan artıq heç bir fərq yoxdur. Yetim malı yiyənlər, nə qədər insanlar var, yetim malı yiyir. Və ya faiz sələm yiyənlər, belə yaşayanlar var. İndi müasir zamanda bunu banklar görsən, banklardan edirlər. Adı işdir, peşədir. Amma görsən, hamısı sələm faiz yiyir. Və ya insanlar arasında belə insanlar da pul verir borca, faizlə, sələmlə, belə dolananlar var. Haram yiyir. Həmçin döyüş meydanından qaçanlar olmaz, cihaddan qaçmaq olmaz. Dostlarını döyüşdə qoyub qaça bilməzsən, olmaz, döyüş meydanından qaçmaq olmaz. Bəli, arxaya çəkilmək olar, güc qüvvət toplayıb yenidən hücum etmək, lakin döyüş meydanından qaçmaq olmaz. Beləcə də müminə qadınlara, namuslu iffətli qadınlara zina iftirası yaxmaq olmaz. Ən böyük əzəmətli günahlardandır. Belə insanlar var, görsən nə qədər insanlara, qadınlara, böhtanatılar filan ki, zina edib, hətta kişilərə o günah yaxanlar da var, filan kişi zina edib, olmaz. Böyük həlak edici günahlardan da Allah talab günahlardan qorusun. Həcim və müxarəm üçün məqa deyib. Belə əziz qardaşlar, inşallah gələn dərsdə də bəzilərini oxuyarıq. Peyğəmbər sallallahu aleyhi və sələm ola bu sual cavabı. Bəzi suallar verib, özü cavablandırıb və yaxud ki, ona veriblər, özü cavablandırıb. Hamısı faydalıdır. Həm bizə sual verməyi öyrədir. Həmçin sual verməyin ədəbini, üslubunu öyrədir. Bu özü bir faydalıdır. Həm bu sual cavabda olanda elm daha çox yadda qalır. Tez həkk olur insan beyninə. Və həmçinin də digər faydası nə edirik? Həmiyyətdə qalır. Həmçinin diqqəti cəlb edir. Görüm, soruşur, nə cavab verəcək? Aha, maraqlıdır. Görürsən, nə deyəcək? Yuxudan ayrılır, belə deyək də. Yatanlara uyardır. Ha, belə sual cavablar da mühümdür. İnşallah gələn dərslərdə də yenə bəzilərini oxuyarıq. Allah Taala xeyri müvəffəq eləsin. Faydalı elm öyrətsin. Subhanaka Allahumma bihamdik. Əşhədu an la ilaha illa entə əstəğfiruka və tubu ileyk. وما أرسلنا من قبلك إلا رجالا نوحي إليهم فاسألوا أهل الذكر إن كنتم لا تعلمون.